YouTube kanalımıza abone olun. Oktyabrın 7-si saat 11 radələrində Abşeron rayonu Xırdalan şəhərində fərdi yaşayış evində kirayda yaşayan 99-cu il təvəllüdlü İnci Umarovanın yaşadığı evdə öldürülməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Abşeron rayon prokurorluğunda aparılan araşdırmalarla zərər çəkmişin əri 91-ci il təvəllüdlü Sənan Umarovun şəxsi münasibətlər zəminində aralarında yaranan mübahisə zamanı İnci Umarovaya bıçaqla çox sayılı xəsarətlər yetirərək onu qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Abşeron rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci maddəsi ilə cinayətçi başlanıb. Sənan Umarov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb olunub. Hazırda iş üzrə zəruri istintaq tədbirləri davam etdirilir.